Değerli izleyicilerimiz, söz verdiyimiz kimi devam edirik ve artık həkimimiz studiyamızdadır. Qeyd edelim ki, Bioloji Tababət Klinikasından Çinare Quliyeva dermatologumuz buradadır. Hoş geldiniz Çinare Hanım. Sağ olun, hoş gördük sizi. Ve tamoşaçılarımıza qeyd etmək istəyirəm ki, Bioloji Tababət Klinikası Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığında. Həmçinin klinikanın nəinki Bakıda, Göyçayda, Masallıda və Sumqayıtda filialları mövcuddur. Hansı ki Bakıya gələ bilməyən izləyicilərimiz bu bölgələrdə və yaxud da yaxın bölgələrdə yaşayırsınızsa, könül rahatlığı ilə yaxınlaşa bilərsiniz. Çünki Bakıdakı klinikadakı bütün şərait elə Masallı, Göyçay və Sumqayıt filiallarında da mövcuddur. Hazırda ekranda telefon nömrəsi, ünvanı, həmçinin Instagram ünvanını görürsünüz klinikanın. Telefon nömrəsinə əlaqə saxlaya bilərsiniz, WhatsApp-dan yaza bilərsiniz. Əlavə suallarınız varsa ətraflı məlumat almaq üçün eyni zamanda qəbula da yazıla bilərsiniz. Bugünkü mövzumuz isə dəridəki pigmentasiyon dəyişikliklər, hipo və hiporpigmentasiya. Mən istəyirəm ki, həkimimiz barədə yeni qoşulan tamaşaçılarımız üçün, çünki daimilər sizi artıq tanıyır, onlar üçün məlumat verim. Çinarə xanım 2013-cü ildə Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsini bitirib, daha sonra həkimlərin təkmilləşməsi institutunun dermatovenerologiya kafedrasında təhsilini davam etdirərək həkim dermatovenerolog ixtisasına yiyələnib. Çinarə doktor İzmirin Ege Universitetində də həmin ixtisas üzrə kurs keçib, dəfələrlə yerli və beynəlxalq konfranslarda iştirak edərək müvafiq sertifikatlar alıb. Bütün növdəri xəstəliklərinin, o cümlədən psoriaz, qırmızı yastı dəmrov, akne xəstəliklərinin inteqrativ təbabət üsulları ilə müalicəsində uğurlu nəticələri var. Onu da qeyd edeyim ki, Çinarə xanım birinci günlər Masallı, 6-cı günlər Göyçay, qalan günlər isə Bakı Bioloji Tababət Klinikasında pasiyentləri qəbul edir. Yenə qeyd eləmək istəyirəm ki, bugünkü mövzumuz dəridəki pigmentasiyon dəyişikliklərdir. Əvvəlcə Çinarə xanım, elə bu sualına başlamaq istəyirəm ki, pigmentasiyon dəyişikliklər nələrdir? Dəridə müxtəlif pigmentasiyon dəyişiklikləri ola bilər. Bunlar hiper ola bilər və hipo ola bilər. Yəni, pigmentasiyanın artması ola bilər, yəni tünd ləkələr formasında biz bunu görəcəyik və ya azalması ola bilər, ağ, solğun ləkələr formasında görəcəyik. Hər ikisi dəri problemidir. Müxtəlif səbəblərdən yarana bilir və müəyyən hallarda hətta daxili orqanların sağlamlığının göstəricisidir ki, hər hansı bir daxili orqanda bir problem var, müayinə olunmalıdır, analizlər verilməlidir. Buna görə də dəridə olan rəng dəyişikliklərinə həmişə ciddi yanaşmaq lazımdır. Kosmetoloqa və ya hər hansı bir başqa vasitəyə əl atmaqdan qabaq həkim dermatovenerologa müraciət etmək lazımdır. Düzgün müalicə alınmalıdır və lazım olan standart analizlər var ki, bizə həkim kimi şübhəli gələ bilən daxili orqan prosesləri ola bilər, hər hansı bir xəstəliklər olur. Bu xəstəliklərə uyğun analizlər verilməlidir. Əslində düşünürəm ki, bir çoxları bəlkə də bu fikirlə razılaşar ki, çoxumuz elə bilirik ki, bu pigment ləkələri günəşdən yaranır. Günəşin ultrabənövşəyi şüalarından dərimizdə bu cür ləkələr yaranır. Amma siz indi qeyd edirsiniz ki, müxtəlif səbəblər ola bilər. Gəlin, biraz bu səbəbləri açaq ki, hansı səbəblərdən bu ləkələr, yəni günəşdən əlavə olaraq, günəşdən də yaranır, düzdür. Başqa hansı səbəblərdən yaranır? Elə ilk öncə günəş ləkələrini başlamaq lazım. Çünki günəş ən böyük amildir bu ləkələnmələr üçün. Doğrudan da böyük əksəriyyətində sadəcə o günəş səbəbi olur. Buna təbii ki, dəri tipimiz də aiddir. Xüsusən açıq dərili insanlarda çillər, müxtəlif ləkələrə meyillənmə çox olur və bu zamanda günəşə çıxmağın da bir limiti var. Həmin limitdən artıq qaralan insanlar, tez-tez salariyaya girən insanlarda bu tip ləkələnmələr daha çox olur. Lakin bundan əlavə daxili orqanlarda da problem ola bilər. Hormonal disbalanslar ola bilər, ilk növbədə bunlar yoxlanmalıdır. Xanımlar, məsələn, hamiləlik vaxtı ləkələnmələr olur, dəridə pigmentasiyon ləkələri əmələ gəlir xanımlarda. Və ya hormonal qoruyucu vasitələrdən istifadə olunur, müxtəlif kontrasepsiya üsullarından istifadə olunanda bəzən bunlar da disbalans yaratdığına görə orqanizmdə dəri ləkələnməyə meyillənir. Daha sonra həm qadın, həm kişilərdə hər hansı bir qalxana bənzər vəzi ola bilər, hipofiz ola bilər. Bunlarda bir problem olanda, hətta şişlər olanda bəzən onkoloji problemlər də ilk növbədə özünü pigmentasiya ilə göstərir. Buna görə təbii ki, həkim ilk növbədə şübhələnirsə, bu amillər də yoxlanmalıdır, analizlər verilməlidir, ətraflı müayinələr olmalıdır, ehtiyac varsa digər həkim də bizə yardım edir, daxili orqanlara və ya hormonal sistemə aid bir problem varsa
yanaşı, uyğun ixtisaslı həkimlərdən də yardım alırıq. Bəli, Bioloji Tababət Klinikasında bunun üçün hər cür şərait var və siz hamınız komanda şəklində həkimlər olaraq çalışdığınız üçün düşünürəm ki, bugünkü bu mövzu yerinə düşüb. Yəni, çünki həmin bu dediyimiz ləkələr, hansı ki, heç ciddiyə almırıq demək olar ki, və kosmetoloji bir problem olaraq gördüyümüz bu ləkələr əslində çox ciddi xəstəliklərin xəbərçisi ola bilər, deyir Çinarə xanım. Bunlara keçməmişdən əvvəl, həqiqətən, bax, siz vurguladınız ki, kosmetologa getmək doğru deyil. Amma bir tərəfdən də bu, mən düşünürəm ki, məlumatsızlıqdan irəli gəlir ki, səbəbi bilmədiyi üçün. Bəlkə də araşdırır həmin insan, kimdə ki, bu ləkə var və bilir nədəndir və yaxud da günəşdən yaranıb, deyək ki, hara müraciət eləyəcəyini bilmir və ilk yolu kosmetologa gedir. Çünki bilirsiniz, ləkə məsələn, görünən yerdəsə daha çox artıq narahat eləməyə başlayır, əsasən də xanımları və o zaman ciddi olaraq düşünür ki, bu istəmirəm görünsün, bunu bir şəkildə yox etməliyəm və kosmetolog da yolunu salır. Kosmetolog da, mən bildiyim qədərilə, lazerlə yandırırlar, məsələn, ləkəni itirirlər, müəyyən üsullar var. Bu nə dərəcədə doğrudur? Məsələn, kosmetologun bir dermatologa yönləndirməyib, özünün bu hansısa bir üsullarla bunu yox etməyə çalışması bu ləkələri nə dərəcədə düzgündür? İlk öncə bir mövzu var ki, buna fikir verilməsə də bizim ölkəmizdə əslində kosmetolog, dermatovenyeroloq həkim olmalıdır. İlk növbədə həkim kosmetolog və çox yaxşı olar ki, bu həkim dermatovenyeroloq olsun. Yəni, həm müalicəsi, həm də estetik tərəfdən əgər bir problem varsa, ona yardımcı ola bilər. Sadəcə yox, bizdə biraz bu sahədə biraz problemlər var. Daha sonra kosmetolog mütləq ki, müəyyən əlamətlər var ki, onu hiss eləməlidir. Yəni, adi pigmentasiya ilə, günəşlə, yaranmış pigmentasiya ilə hər hansı bir ciddi bir patologiyanı aid etməyi bacarmalıdır. Və çox yaxşı olardı ki, dermatovenyeroloqla bir məsləhət eləsin. Əgər özü bunu diferensiasiya edə bilmirsə, diagnozunu qoya bilmirsə, analizləri götürməyə səlahiyyəti yoxdursa, mütləqdir ki, həkimlə məsləhətləşməlidir. Bəli, kosmetik prosedurlar var, məsələn, peelinglər var, dərin və ya orta dərinlikdə peelinglər var ki, bu pigmentasiyadan azad olmağa kömək edir. Mezoterapiyalardan istifadə olunur, həmçinin dermatologlar da bunu edirlər. Mezoterapiya ola bilər, peeling ola bilər, plazmaterapiya ola bilər öz qanının dəriyə təzdən vurulması metodudur. Bunlar hamısı müsbət təsir edir. Lakin, əgər kökdə hər hansı bir problem varsa, o mütləq həll olunmalıdır. Çünki bu ləkələr yenidən qayıdacaq və hər hansı bir ciddi simptomu biz gözdən qaçıra bilərik. Hər hansı bir xəstəliyin əlaməti ola bilər. Dərimiz bizə bunu işarə edə bilər ki, problem var daxili orqanlarda, amma bunu görməyə bilərik. Sadəcə olaraq baskılayarıq, üçdən dərini təmizləyərik və xəstəlik inkişaf etməyə davam edər. Yəni, vaxtında, əgər bunu bilsəz, vaxtında üzərinə düşüb, bəlkə də o xəstəlikdən rahatlıqla xilas olacaqdır, amma gecikdirərək bu şəkildə daha ağır fəsadlara gətirib çıxara bilər. Bir də o fərqlərdən danışdınız ki, kosmetolog o fərqi bilməlidir. Nədən ibarətdir fərqlər? Anamnez toplanmalıdır ilk öncə. Xəstədən nə zaman yarandığı, dəri tipinə baxmaq lazımdır. Çünki dəri tipi bəzən özü bizə işarə edir. Bu, adi pigmentasiyon ləkədimi, adi çildimi, yoxsa bir xəstəlikdimi? Diferensiasiya etmək lazımdır, ölçülərinə mütləq fikir vermək lazımdır, dəyişiklərinə, yəni proqresiyada baxmaq lazımdır ki, məsələn, bir ilə bu mu yaranıb, hansı hormonal statusu əlavə xəstəyə bir-iki sualla buna həll eləmək olur əslində, başa düşmək olur ki, burada artıq hormonal nəsə problem var. Anamnez toplanmalıdır mütləq, qadınlarda aybaşı tikli, hansı yolla qorunur, kişilərdə sayr suallar olunmaqla, yəni, əslində, bədən bizə işarə edir, xəstənin özü bəzən deyir, başa düşmək olur ki, bu daxili orqanların problemdir, ya sadəcə olaraq pigmentasiyon bir ləkədir və rahat həll oluna bilən bir problemdir. İndi hazırda, məsələn, ekran qarşısında əyləşən izləyicilərimiz artıq yoxlamağa başlayıblar özlərini ki, görəsən məndə necədir. Ona görə fərqlərini soruşdum ki, məsələn, o görünüşündən bəlkə onlar özləri də bunu bilmək istəyəcəklər. Məsələn, ölçüsü nə qədər olur, hansı növləri var, o növlərin, məsələn, əlamətləri hansılardır, belə deyə bilərik. Məsələn, melazmalar olur ki, onlar daha iri ölçülü və daha tündə olur. Xlazmalar da eyni ilə adi, çillər daha xırda olur və birləşməyə meyilli olmur. Yəni, olduğu kimi yaranır və çillərin bir əhəmiyyətli fərqi var ki, onlar yayda
güclənir və yaranır. Qışda eyni insanlarda görürsünüz ki, həminçilər itdi və tam zəiflədi. Bu, müsbət bir dinamikadır. Demək ki, bu, günlə əlaqəlidir. Amma bəziləri var ki, yay-qış fərqi yoxdur, progresiv olaraq artır. Rəngində dəyişikliklər var. Bəzən adi, hətta nevusları fərqləndirə bilmirlər. Adi bir xal olur, orada melanin pigmentinin bədxəsəli şişi var. Melanoma deyirlər, melanositlərin bədxəsəli şişi. Və, məsələn, onu fərqləndirə bilmirlər. Pasiyentlərdə əgər gördünüzsə ki, xal kimi düşündünüz, amma formasını dəyişdi, rəngi dəyişdi, tündləşdi, müəyyən asimetriya yarandı. Burada dermatovenerologun çox böyük bir köməkçisi var. Hal-hazırda bioloji təbabət klinikasında da bu aparat alınıb. Çox yeni, ən son model olaraq dermatoskopiya aparatı alınıb, dermatoskop alınıb. Biz bu aparatın köməyi ilə həmin o bədxəssəli şişləri diagnostika edə bilirik çox rahatlıqla. Hətta biopsiyaya bəzən ehtiyac qalmadan diagnozu qoyula bilir. Yəni, hər bir insan əslində ildə bir dəfə və ya şübhəli şəxslərdə 6 aydan bir dermatoskopiya müayinəsi olunmalıdır. Xüsusən xallarda dəyişiklik varsa, qanama varsa, rəngində dəyişiklik varsa, böyümə varsa, 6 mm-dən böyükdürsə, forması asimetrikdirsə, mütləq yoxlanmaq lazımdır və vaxtında müdaxilə etmək lazımdır. Burada yenə də söhbət ləkədən gedir də, düzdür? Yəni, bu ət xalından söhbət getmir. Burada böyümə yenə də ləkədən gedir ki, məsələn, ləkə böyüyür, forması dəyişir. Pigmentasyon dəyişiklik kimi bir xal da deyə bilərik buna. Yəni, tam yasta olmur əslində bu melanomalar, tam yasta olmur. Əvvəllər biz ona xal kimi baxsaq da, bəzən anadan gəlmə xallarda da dəyişiklik olur. Hətta? Bəli, hətta anadan gəlmə xallarda da belə dəyişikliklər ola bilər. Ona görə mütləq yoxlanmaq lazımdır. Bir də bu ət xalı dedim, yadıma düşdü. Bəzən ət xalını da lazerindən götürürlər, yandırırlar. Mən çox qorxuram bundan, düşünəndə belə qorxu gəl mənə. Çünki yadıma gəlir ki, balaca olanda anam ət xalını sıxdığı üçün bir qızın öldüyünü demişdi mənə. Bununla məndə bir travmamı qalıb, nə qalıb bilmirəm. Mən qorxuram bu prosesdən. Qorxu tərəfi varmı doğrudan da? Xalların götürülməsinin ilkin növbədə qızıl standardı əvvəlcən dermatoskopiya olunmalıdır. Yəni, bunu kosmetologa xal götürdürmək heç düzgün deyil. Dermatovenerolog, həkim dermatovenerolog dermatoskopiya edir, xalın strukturuna baxır, damarlanmasına baxır, pigmentasiyasına baxır və orada müəyyən dərinliklər var ki, diagnostikasında biz əhəmiyyət verdiyimiz onlara baxır. Tam təhlükəsiz nevuslardırsa, əgər estetik cəhətdən narahat edirsə pasiyenti, və ya tez-tez travmalaşırsa, çünki bəzən elə yerlərdə olur ki, məsələn, kişilərdə üzdə elə nahiyədə olur ki, tez-tez qırxdığı nahiyədir və cızır, kəsir, qanadır. Bu xalı saxlamaqdan sonra götürmək məsləhətdəsində. Vaxtında götürmək lazımdır ki, tez-tez travmalaşma əksinə gələcəkdə bədxəssəli yaranma şansını artırır əslində. Ona görə vaxtında götürmək əslində daha məsləhətdir. Qadınlarda da saç dibində olur, tez-tez daranır, tez-tez fenlə istəyə məruz qalır. Əgər narahat edirsə, onları götürmək daha məqsəd uyğundur. Amma ilk öncə diagnostikası aparılmalıdır. Yəni, əgər ki, orada artıq bədxəssəli proses başlayıbsə, çünki tamam başqa protokolla gedəcək. Biz orada dermato-onkoloqla birlikdə müalicəni aparırıq, artıq əlavə dərmanlar təyin olunur, götürəndə daha böyük sahə götürünür, nə bilim, biopsiya olunur. Patohistoloji baxılır. Ona görə də ilk öncə dermatovenerolog bu xala baxmalıdır. Sadəcə baxmamış, yoxlamamış götürmək düzgün deyil. Çox maraqlıdır həqiqətən və müəyyən layihələrdə olan xalların, yəni, bayaq dediniz ki, məsələn, daxilimizdən əlaqəsi var. Məsələn, biz bilirik ki, dəridə keçən həftə söhbət etmişdik, səpkilərin, məsələn, aknelərin, müəyyən məsələn, bu hissədədirsə, hansısa bir daxili orqanımızdadır, üzümüzün hansısa hissəsində. Bu ləkələrdə də varmı? Yəni, müəyyən hissələr hansısa daxili orqanımızdakı xəstəlikdən xəbər verə bilərmi? Bəli, ləkələrdə ilk öncə biz üz, çiyin və qollardadırsa, bu günəşlə daha çox əlaqəli olur. Çünki günəşə çox məruz qaldığımız sahələrdə olur. Amma artıq heç günəşə məruz qalmayan bir sahədə, kürəkdə, qarın nahiyəsində pigmentasiya varsa, bu daxili orqanlardan daha çox xəbər verir. Yəni, üzdəki yox? Üzdəkilər də verə bilər, amma üzdəkinin günəşə məruz qalma ehtimalı daha yüksəkdir deyən, adətən günəş üzə verər. Yəni, heç günəş görməmiş sahədə pigmentasiyon ləkə varsa, bu bir mənalı olaraq daxili orqan problemidir. Bir mənalı olaraq yoxlanmalıdır. Daha sonra günəşlə Berlok dermatiti deyən bir problem var. O da çox maraqlı bir şeydir ki, bəzən eşidibsiz, salerdən sonra deyirlər ki, parfüm vurmaq olmaz.
Bəli. Solaridən sonra, günəşlənmədən sonra parfüm, kosmetika əgər dəriyə düşürsə, orada bir dermatit növüdür. O da pigmentasiya qoyur. Tünd qırmızı, bənövşəyi rəngə çalan bir ləkələr qoyur. Düzdür, öz-özünə keçir, amma bu hallarda nəzərə almaq lazımdır. Daha sonra əgər pigmentasiya istəmiriksə, dərimiz olması, solariya bir mənalı şəkildə qadağandır. Əslində, solarinin bədxəstəli şiş törətmə ehtimalı çox yüksəkdir. Yəni, xanımlar heç bir qaydaya fikir vermədən sevirlər bəzi xanımlarımız solariyadan istifadə etmək. Davamlı istifadə edənlər var, bəli. Bəli, çox yalınışdır və dərini fotoqocalmaya gətirib çıxarır. Hələ onkoloji bir yana, dəri çox tez qocalır. Bilmən, fikir veribsə, həmin qadınların dərisi daha quru olur, təravətini itirir, yaşından böyük görünür. Bəzən görürsünüz ki, hətta toxunanda biraz sərt olur. Çox tez-tez günəşə məruz qalmaq, yüksək dozada solari və s. ziyan dəsində dərini qocaldan faktorlardır. Ona görə qaçınmaq lazımdır. Yay mövsümü bitsə də, indi yay mövsümü bitib, günəşlənmə dayansa da, həm bəzi xanımlar solariyaya getməyə davam edir, bütün qış uzunu, çünki həmin rəngi saxlamaq istəyir. Bu düzgün deyil, mümkün qədər qaçınmaq lazımdır. Üstəlik də yay sezonunun bitməsinlə əlaqədar artıq biz ləkə müalicəsinə keçə biləcəyimiz bir periyoddur. Çünki yayda böyük əksəriyyət ləkə müalicəsini biz edə bilmirdik. Çünki provokasiya edib daha da çox ləkələnməyə səbəb ola bilərdik. Amma artıq günəşin aktivliyinin azaldığı mövsümə gəlmişik. Ləkə müalicələrini başlamağın tam da vaxtıdır ki, bütün qış boyu bu ləkə müalicəsini eləyirik. Yaz, yay aylarını isə yalnız qoruma ilə keçirik. Amma qoruma mütləqdir, SPF kremlər mütləqdir. Əgər ki, pasiyentin dərisində melazma var, xulazma varsa, artıq aktiv ləkə xəstəsidirsə, bu insan qışda da SPF kremlərdən istifadə etməlidir. Çünki çox yüksək qoruma faktoru lazımdır. Hətta. Yəni, bu insanların, məsələn, günəşə çıxarkən SPF kreminə istifadə etməsi kifayət edirmi ki, onları qorusun həmin krem günəşdən? Müalicədən sonra sadəcə yox qoruma ilə, bəli, uzun müddətli remisiya almaq olar. Amma xəstə çox diqqətli olmalıdır. Qorumasını vaxtı-vaxtında çəkməlidir, SPF kremlərini yüksək faktorlu qorumadan istifadə etməlidir. Bir də, məsələn, yay aylarında təbii ki, biz günəşlənirik, günəşləndiyimiz üçün də epilyasiya edə bilmirik. Yəni, burada da yenə kosmetoloqların üzərinə çox məsuliyyət düşür. Bəzi, məsələn, lazer ustaları var ki, onlar bunu bilmirlər. Çox təəssüf ki, hazırda hər yerdə məlumat olsa belə, bəziləri bu, belə deyərdim, qaydanı göz ardı edirlər, bilmirlər və günəşlənmiş bir insanı lazer edərək ləkələr əmələ gətirirlər. Ki, mənim ətrafımda bir neçə dəfə belə tanışım olub ki, ləkələr əmələ gəlib. Bu ləkələr sonradan gedirmi, getməyi üçün nə etmək lazımdır? Çox maraqlıdır mənə. Bəli, lazer epilyasiyasının iş mexanizmi ilk öncə bilmək lazımdır. O, melanini tanıyır. Yəni ki, bizim tükümüzdə, tük dibimizdə olan pigmenti tanıyır və onu məhv eləyir. Eyni zamanda tük folikulu da dağılır. Amma biz əgər qaralmışıqsa, bizim dərimizdə də melanin var və bu aparat bizim dərimizi də dağıtmağa başlayır, yəni onu da zədələməyə başlayır. Və burada post-travmatik pigmentasiyon deyilən, hiperpigmentasiyon deyilən bir problem yaranır ki, zədədən sonra pigmentasiya. Bunun qarşısını almaq üçün ilk öncə düzgün prosedur aparmaq lazımdır. Çox qaralmış dəridə epilyasiya etməmək məsləhətdir və artıq yaranıbsa mütləq dermatovenyroloqa müraciət etsinlər. Müəyyən prosedurlarla həmin ləkələrin rəngi açılır, daha sonra da evdə baxım üsulları ilə, yəni ev şəraitində baxımlar təyin edilməklə həmin ləkələrdən qurtulmaq olar əslində. Bəs ola bilərmi ki, məsələn, tutaq ki, heç yanmayıb bu adam, günəşlənməyib, amma yenə də lazerdən ləkə düşür. Düşə bilərmi lazerdən ləkə? Bəli, orada müəyyən təchizatın funksiyasından asılı olaraq fərqli qaydalar var. Yəni, düzgün hesablanmadıqda, şu an dalğanı və s. düzgün hesablanmadıqda bəzən belə yanıqlar olur. Dərəcəyə görə? Dərəcəyə görə yanıqlar ola bilir. İstifadəsinin əsasən burada istifadə xətaları olur. Yəni, çox vaxt belə yanıqlarda dəri fototipi... Yəni, o yanıqlar gedir sonradan. Amma nəsə dərimizdə yenə də bir fəsadı qala bilərmi? Qala bilər. Əslində, düzgün bir şey deyil və mütləq əslində epilyasiyanı da həkim etməlidir. Biraz bu qaydaya da fikir verməsək də. Və orada dəri fototipini nəzərə almaq lazımdır. Fisipatrikin 6 dəri fototipi var açıqdan tündə görə və buna uyğun dərəcələr hesablanmalıdır. Ona görə də bəzən belə yanıqlar olur. Mütləqdir ki, bu yanıqlardan qaçmaq lazımdır. Dərdə ləkələnmə, pigmentasiya və s. problemlər yarada bilən bir
fəsaddır. Ola bilər ki, məsələn, dərimizdə bir dəfə ləkə yarandı, sonra yenidən yaransın, yəni artıq sanki bu dəri zədələnib və artıq yarama ehtimalı daha çoxdur. Ola bilər belə. Bir dəfə pigmentasiya əmələ gəlmiş dəri artıq problemli dəri sayılır. Yəni bu dəri istənilən növ zədəyə qarşı, bir stresə qarşı pigmentasiya ilə cavab verə biləcək artıq. Yəni bunu gözləyirik artıq. Bu pasiyentə başa salırıq, davranış qaydalarını, həyat tərzini və s. başa salırıq ki, burada yaranma ehtimalı artıq daha yüksəkdir. Nəinki heç vaxt ləkə yaranmamış insanda. Ona görə də heç vaxt yaranmamışlar daha çox şanslıdırlar ki, qorusunlar. Bir də mənim rəfiqəm çox zaman öncə rəfiqəmin göz ətrafında ləkələr var idi. O hətta kosmetoloqa gedirdi, dermatoloqa müəyyən üsullarla o yox etməyə çalışırdı. Bir müddətdən sonra yenə əmələ gəlirdi. Bunun səbəbi nədir? Məsələn, göz ətrafında dermatoloq deyəsə ona demişdi ki, göz ətrafındakı ləkələr çox gec gedir və yaxud da heç getmir. Bəli, bu doğrudur və nədən yaranır? Problemli nahiyədir. Göz ətrafı ləkələnmələr fərqli səbəblərdir. Bir genetik amili orada çox vacib rol oynayır. Bəzi insanlarda genetik olaraq ailəvi görürük ki, belə pigmentasiya var. Bəzən böyrəkdə də problemlər olanda bir qaraltı olur göz ətrafı. Buna mütləq fikir vermək lazımdır. Qan analizləri mütləq verilməlidir. Çünki bu kimi problemlər varsa, bu ilk öncə daxili orqan müalicə olunmalıdır. Daxili orqan müalicə olunandan sonra dəridəki problem ya öz-özünə keçir, ya da ki, həkim ona yardım edəcək. Bu problemli bir şey deyil. Amma daxili orqan mütləq sağaldılmalıdır. Bu daha kimi, çox böyrəklərlə bağlı olur demək ki. Böyrəklərlə bağlı olanda daha çox qaralmalar olur belə göz ətrafında. Bir də qırmızı xallar var, hansı ki, bəzi xallarımız, məsələn, tünd qəhvəyi rəngdə olsa da, bəziləri də qırmızıdır. Bu rəng fərqləri nə ilə əlaqəlidir? Qırmızı xallar əslində damar xallardır. Yəni, orada xırda kapillərlərin bir xoş xəstəli şişidir əslində. Bu tip xalların özü-özlüyündə heç bir ziyanı yoxdur, heç bir şeyə narahatçılıq vermir. Ancaq bu kimi xallar adətən daxili orqanda hər an ya qaraciyər, ya metabolik sistemdə, yəni insulin dirənci olan insanlarda, hormonal hər hansı bir problem olan insanlarda daha çox görünür bu xallar. Aha. Yəni, əgər birdən-birə müəyyən, xüsusən də yaşlı insanlarda birdən görürsünüz ki, sürətlə yayılmağa başlayır. Əgər bu kimi problemlər varsa, mütləq müayinə olunmaq lazımdır. Bu yenə bir siqnaldır. Bir siqnaldır, bəli, orqanizmin bir siqnaldır. Demək ki, bədəndə yüklənmə var. Bəs uzun müddətli, məsələn, xroniki xəstəliyi olan insanlar var ki, uzun müddətli dərman müalicəsi alırlar. Bu dərman müalicəsinin ləkə yaratma ehtimalı var mı dərimizdə? Bəli, bəzi dərmanlar var ki, fotosensibilizasiya deyən hala səbəb olur. Yəni ki, dərinin günəşə olan həssaslığını artırır. Bu antibiotiklər ola bilər, hormonal dərmanlar ola bilər və s. Bu kimi dərmanların istifadəsi zamanı pasiyent çox diqqətli olmalıdır. Həkim xəbərdar etməlidir. İki növbədə ki, sizdə belə hallar ola bilər, günəşdən qorunun, SPF-dən istifadə edin, aktiv günəş altında çox gəzməyin. Yarandısa da bu dərmanları kəsməklə də əslində bu ləkələr geriyə sorulur çox vaxt. Və əlavə olaraq həkim dermatovenerologun bir müalicəsi olunur. Yəni bu kimi dərmanların fəsadının qarşısını almaq olur əslində. Aha, çox gözəl. Və istəyirəm ki, bu da önəmlidir, düşünürəm. Hamilə xanımlarda xüsusi olaraq, məsələn, ləkələr görünür. Hamiləlikdən sonra da bu ləkələr davam edir. Bu ləkələr nə ilə əlaqəlidir? Onun qarşısını almaq olarmı? Və yaxud da sonrasında necə bunu müalicə etmək olar? Bəli, hamilə qadınlarda çox rast gəlinən haldır bu pigmentasiya. Özdə çox fərqli nahiyələrdə, bəzən dodaq üstü nahiyədə olur, çox çirkli görünür, üzün yanaqda olur. Elə görünür ki, sanki insan üzünü yumayıb, o qədər xoş olmayan görüntəsində yaradır və qarın nahiyəsində də bu ləkələr çox olur. Bunların hamısının səbəbi hormonal bədənin dəyişiklikləridir. Bədəndə artıq yeni bir orqanizm yaranıb, bədənin hormonal amillərində çox böyük dəyişikliklər var və belə ləkələnmələr baş verə bilir. Hamilə vaxtı və süd əmər dövrüdə çox dərmandan istifadə edə bilmirik. Yəni, çox böyük məhdudiyyətlər olur bu zaman, yəni istifadə edəcəyimiz dərmanlara. Amma səbirlə gözləyib ya bu dövrü keçirdirik, bəzən olur ki, süd əmər dövrü bitdikdən sonra yer öz-özünə geri qayıdır bu ləkələr. Bəzən isə sadəcə yüngül müalicə ilə bunu rahat qarşısına ala bilinən haldır. Yəni, hamiləlik və süd vermə dövrü bitəndən sonra müalicə olunan problemlərdən biridir. Keçə müalicəsinə ki, bu müalicəsini necə aparırsınız? Dərman müalicəsidir? Bəli, burada daxilə bir əgər
daxildə bir problem varsa, təbii ki, onlar müalicə olunur. Hmm. Bu ayrı bir artıq mövzudur. Daxili orqanlar problemi varsa, hansında varsa uyğun ixtisas həkimindən müalicəni bərabər aparılır. Onda belə çıxır ki, siz də bu barədə məlumatlı olmalısınız ki, məsələn, hansı ləkən, hansı xəstəlikdən xəbər verdiyini bilib, o həkimə yönəldəsiniz. Bəli, bəli, bərabər müalicə edəcəyik həmin həkimlə. Əgər sadəcə yox, dəri ilə əlaqədardırsa və ya digər həkim müalicəsini aparır, amma paralel olaraq biz estetik yaxşılaşma əldə etmək istəyirsə, biz kremlər, serumlar və kosmetoloji prosedurlar, yəni mezoterapiyalar, peelinglər, biorehabilitasiya və ya plazma terapiya və s. kimi prosedurlardan istifadə etməklə bu ləkələrdən qurtulmaq olar. Amma ləkələrdən tam qurtulandan sonra da həmin pasiyentlərə ev müalicə usulları təyin olunur. Yəni qulluq vasitələri mütləq seçilməlidir. Öz dəri tipinə uyğun, qurudur, yağlıdır və s. buna uyğun. Amma ləkə açıcı vasitələrdən istifadə etmək lazımdır. Bu ləkə açıcı vasitələrdə öz başına istifadə etmək düzgün deyil. Nəyə görə düzgün deyil? Çünki bəziləri çox yüksək sensibilizasiya verir. Yəni, pasiyent gəlir ki, mən fan kremdən istifadə etdim, dərim səpib, hətta yanığa gətirib çıxarır. Bunların hamısının qaydası var, bunu sizə də həkim deməlidir. Hansıları səhər gündüz çəkmək olar, hansıları axşam çəkmək lazımdır. Həftədə neçə dəfə istifadə oluna bilər, çünki bəziləri agresivdir, onları həftədə bir dəfədən başlayırıq və ya iki dəfə ancaq edə bilirik. Yəni bunların hamısının bir protokol formasında, qaydasından həkim təyin etməlidir. Bu da yenə fərdi olaraq, yəni hər kəsin öz dərisinə uyğun yəni, şəkildə. Rəfiqəmə siz təyin etmişdiniz, mən də etdim deyənlər olur, amma yanlış istifadə edirlər bəzən, hətta əks təsir də göstərə bilir, ona görə ehtiyatlı. Yəni, adi kosmetik vasitələr satılan mağazaya gedirsə, orada xanımlar, satıcı xanımlar belə məsləhət verirlər. Gedib soruşsaz ki, məsələn, ləkələr üçün kreminiz varmı? Onlar bir çox markanın kremini orada təklif edəcəklər, amma bu doğru deyil. Hətta o satıcıların bu məsuliyyəti götürməkləri belə məncə doğru deyil. Onlar birinci yönləndirməlidirlər. Çox təəssüf ki, bu az hallarda belə olur. Ona görə də yenə də məsuliyyət bizim üstümüzə düşür ki, biz doğru şəkildə bu kremə gedən yolu doğru şəkildə seçməliyik. Birbaşa mağazaya gedib soruşmaq və yaxud da onlayn şəkildə araşdırmaq əvəzinə ki, həmin onlayn mağazalardan altda məsələn məlumatlar yazılır kremlər haqqında və ləkə itirici falan müddət ərzində ləkələri itirir, çox effektivdir falan. Orada təbii ki, markalar öz məhsulunu tərifləyəcəklər, siz alasınız deyə, amma daha şuurlu şəkildə bunu etmək lazımdır deyə düşünürəm ki, sonradan da bu cür fəsadlar olmasın. Hətta heç bir təsiri kremin olmasa belə bu ləkələr sizin daxili xəstəliklərinizdən xəbər verə bilər ki, siz bundan məlumatsız olarsınız, bir müddət sonra gecikmiş şəkildə həmin xəstəliyi müalicə edərsiniz. Deyək ki, həmin, məsələn, pasiyent həm paralel şəkildə daxili orqanını, deyək bəlkə ciyər ola bilər, qara ciyərdən ola bilər düzdür, bəli, ləkələr və yaxud da hormonlarla bağlı. Hə, bir də hormonlarla bağlı bayaq sual verərkən, bu da mənə maraqlıdır. Təkcə hamiləlikdə yox, belə çıxır ki, hormonlarla bağlı ləkələr yaranırsa, hormonlarla bağlı həyatımızda, məsələn, qadınlarda klimaks dönəmi ola bilər, hormonal pozğunluq olan vaxtlarda, demək ki, bu ləkələr şəklində özünü göstərə bilər. Bəli, bəli. Klimaks dövründə əslində qadınlarda çox yayğın bir haldır, yəni çox ləkələnmələr rast gəlinir müəyyən yaşdan sonra və ya hormonal dəyişikliklər orqanizmdə varsa, müəyyən bir problemlər varsa, bu zamanda təkcə hamiləlik deyil, bu zamanda ləkələnmələr əmələ gələ bilər. Bu ləkələr adətən hansı nahiyələrdə olur? Ləkələrin yaranma yeri fərqli ola bilər. Çox vaxt üz nahiyəsində olur, cinsi orqanlar ətrafında çox ləkələnmələr olur, qoltuq altında ləkələnmələr olur, fərqli nahiyələrdə ola bilər. Mən məsələn əllərdə görmüşəm. Məsələn, yaşlı xanımların əllərində ləkələr olur. Bu ləkələr nə ilə bağlıdır? Onlar, yaşla əlaqəlidir. Yaş və günəş amili bir yerdə təsir edən solar lentigolar və s. seborrheik keratoz da ola bilər. Müxtəlif diaqnozlu xəstəliklərdir, amma hər biri adətən təhlükəsizdir, yenə də dermatoskopik müayinə mütləqdir bu hallarda ki, bir profilaktik, heç olmasa bir dəfə ildə bu ləkələr, törəmələr yoxlanılmalıdır. Bir də bu rənglə bağlı başda söylədiniz ki, bəzilərində açıq, bəzilərində tünd şəkildə olur. O nəyə görə açıq və tünd olur? Ləkənin intensivliyi əslində yaranma dərinliyindən asılı. Dərin ləkələr daha qara rənglə olur, səhdlər daha sarımtıl, qəhvəyi rənglə olur. Və hip
hipopigmentasyon ləkələr də var ki, bu nədir? Vitiligo və ya albinizmdə ola bilən pigmentin olmaması da ola bilər. Bu da ləkə formasında göstərir. Vitiligo xəstələrində melanositlər ya olmur, ya çox zəif funksiyası formasında olur. Burada da ağ ləkələr əmələ gəlir. Bunun müalicəsi tamam fərqlidir. Amma yenə də günəşdən qorunmaq lazımdır bu kimi pasiyentlər. Nəyə görə? Çünki melanin əslində bizim dərinin günəşdən qorunma faktorumuzdur və əgər orada melanin yoxdursa, ifraz olunmursa, dərimiz günəşə qarşı çox qorunmasız qalır. Həmin o ağ nahiyələrdə bədxəstəlik işlərin yarama ehtimalı artır. Yəni, xərçəngin yarama ehtimalını artır. Ona görə həmin insanlar mütləq həmin sahələri qorumalıdırlar günəşdən. Yəni, demək ki, həm hiperpigmentasiyada, həm də hipopigmentasiyon hallarda bu günəş qorunmasından istifadə etmək lazımdır. Və albinizm ola bilər ki, anından gəlmə bütün bədəndə heç bir pigment olmur. Saç, dəri, hətta gözün quzehli qışasında belə pigment olmur. Baxanda gözlər qırmızı rəngdə görünür, damarlı qışa birbaşa görünür deyən. Yəni, belə insanlar da var. Bunlara heç bir müalicə tələb olunmur. Ər hansı bir daxil orqanda problem varsa, onlar müalicə olunmalıdır. Amma bir dəyişiklik eləyə bilmirik. Yəni, bu pigmenti qaytara bilmərik. Çünki genetik bir mutasiya nəticəsində əmələ gəlmiş bir problemdir. Və mən istəyirəm ki, tamaşaçılarımıza bir daha qeyd edeyim ki, qonağımız Bioloji Təbabət Klinikasının dermatoloqu Çinarə Quliyevadır. Və Çinarə xanım birinci günlər Masallı Bioloji Təbabət Klinikasında, 6-cı günlər Göyçay, qalan günlər isə Bakı Bioloji Təbabət Klinikasında pasiyentləri qəbul edir. Bugünkü mövzu ilə bağlı suallarınız varsa, birinci günlər Masallı, 6-cı günlər Göyçay, qalan günlər isə Bakı Bioloji Təbabət Klinikasına qəbul üçün yazıla bilərsiniz, müraciət edə bilərsiniz. Bugünkü mövzumuz isə dəridəki pigmentasiyon dəyişikliklərdir ki, bundan danışırıq. Düşünürəm ki, sizin bir çox suallarınızı da burada cavablandırmış olacağıq. İstəyirəm ki, bir də toyuq dərisi xəstəliyi deyə bir xəstəlik var. Bu xəstəlik barədə məlumat verəsiniz, biraz vaxtımız var. Bu nə xəstəlikdir, özünü necə göstərir və müalicəsi necədir? Folikulyar keratozis yəqin ki, xəstəliyini deyirsiniz. Bu zaman toxunduqda dəri sanki xırda-xırda pütürcüklər olur. Yəni, toxunduqda biraz xoş olmayan hissiyat olur. Çıxıntılar kimi. Çıxıntılar kimi, bəli, biz-biz sanki tikan kimi batır bəzən bu. Uşaqlarda daha çox rast gəlirik. Adətən allergik və atopik dermatitə meyilli uşaqlarda bu daha çox rast gəlinir. Yəni, bu varsa bir digər problemlərin müayinə olunması şərtdir. Yəni, bu uşaqlarda görsün, yanaqlar qırmızı olur, dəri quru olur, paralel olaraq bu kimi problemlər ola bilir. Müalicəsində əslində yumşaldıcı kremlərdən istifadə edirik. Xüsusi bir müalicəyə ehtiyac yoxdur və yenə də vitamin disbalansı varsa yoxlanılır və onlar bərpa olunmalıdır. Bəzən daxilə müalicə ilə də bu problem aradan qaldırılan bir problemdir. Bir də bayaq dediniz ki, bəzi belə deyərdim, ləkələri məsələn geri dönüşünü edə bilmirik. Bu doğum ləkələrlə bağlı istəyərdim sual verin. Bəzilərimiz doğum ləkəsi ilə doğuluruq. Bu uşaqlarda məsələn olur. Böyüdükcə həmin ləkəndə bəzən böyüdüyünü müşahidə edirik. Bu böyümə nə ilə əlaqəlidir? Uşağın böyüməsi ilə əlaqəlidir? Yoxsa orada nəsə baş verə bilər? Yəni bunu valideyn ciddiyə almalıdır, nəzarət eləməlidir, yoxsa qorxulu bir şey yoxdur? Bəli, belə doğum ləkələri olur. Böyüməsi hər iki səbəbdən ola bilər. Orqanizm ümumi böyüməsi ola bilər burada. Yəni, dəri də bir canlı, hər bir canlı kimi parçalanır, bölünür və böyüyə bilər. Həmin hissə də böyüyə bilər. Amma hər hansı bir qorxulu bir səbəbdən də böyüyə bilər. Ona görə mütləq müayinə olmalıdır. Xüsusən də əgər doğum ləkəsinin ölçüsü böyükdürsə, həddən artıq böyük ölçülü, yəni bir ayağını, bir üzünün yarısını və s. tutursa, bu, biraz sevmədiyimiz xallardandır. Əslində, bunlar mütləq müayinə olunmalıdır. Bəzən hətta iri olanda cərrahi müdaxilə ilə kəsilib götürülməlidir. Həmin dəri tam azad olmalıdır bu xaldan və daha təhlükəsiz olacaq bu uşağın gələcəyi üçün. Çünki orada da problemli xallar var. Bəzi növ xallar var ki, mütləqdir ki, götürülməlidir. Bu necə yaranır ümumiyyətlə bu doğum ləkəsi? Doğum ləkələrin fərqli səbəbləri ola bilər. Hər hansı bir genetik mutasiya ola bilər, anından gəlmə bir problem ola bilər və ya tam bəzi sindromlar, simptomların nəticəsində də əmələ gələ bilər bu xallar. Çox təsadüfü haldır ki, dünən biz xallardan danışmışıq burada iş yoldaşlarımızla və genetik səbəblərdən danışıb bayaq dediniz, orada ağlıma gəldi. Məsələn, mənim bibimin
gözəllik xalı var, ona gözəllik xalı deyir. Bacımda da eyni yerdə gözəllik həmin xaldan var. Məsələn, əmi uşaqlarında belə bir də görürsüz ki, eyni xal ola bilər. Yəni bu xallar genetik olaraq eyni yerdə necə çıxır, çox maraqlıdır. Genetik olaraq meyilli olur bəzən xalların çıxmağında. Yəni ailədə hətta bəzən insan gəlir deyir ki, mənim niyə bu qədər xalım var, amma valideynlərinə baxırsınız, eyni ilə onda da həmin miqdarda xal olur. Bəli, genetik meyillik var. Dərinin tipajı artıq budur. Ümumiyyətlə bu çox xalın olmağı sadəcə bu genetikdə, burada başqa bir göstərici ola bilməz. Fərqli səbəblər ola bilər. Çünki o xalların yaranmasının da vaxtı var. Məsələn, görürsünüz ki, bəzən anadan gəlmə xallar əslində 10-15 yaşına qədər yaranacaq xallara biz anadan gəl, yəni artıq bu insanın öz xallardır. Bu təhlükəsiz nisbətən xallardır. Amma müəyyən yaşdan sonra birdən-birə bir xal əmələ gəldisə, bu mütləq müayinə olunmalıdır. Bu problemli bir xaldır çox güman ki. Yəni insan 20 il, 30 il, 40 il yaşayır, amma birdən-birə bir tünd qara rəngli xal yarandısa bədəndə mütləq müayinə olunmalıdır. Yəni buna gözdən qaçırtmaq olmaz bu xalları. Yəni bundan, bu verilişdən sonra yaxşıca özünüzü kontrol edirsiniz. Yəni insan öz özündə müayinə eləməlidir bir şəkildə. İlk özündə tapmalısa. Məsələn, məndə bu yaydan sonra bir neçə xal əmələ gəlib, amma məsələn nöqtə kimi xallardır. Mən görürəm ki, məsələn əvvəl o xalım yox idisə, indi məsələn əmələ gəlib. Yəni burada qorxulu bir şey ola bilərmi? Yəni sadəcə xal kimi xaldır. Yəni belə çıxıntıları olan ləkə kimi deyil, sadəcə xaldır. Xal kimi yenə də yoxlanmaq lazımdır. Yəni yoxlanmaqdan heç bir zərər gəlməz. Onsuz da bu invaziv bir metod deyil, yəni heç bir zədər vermədən sadəcə kənardan baxdığımıza görə. Necə yoxluyursunuz, müayinəni necə aparırsınız? Dermatoskopik müayinə aparatla sadəcə böyüdücü aparat kimi fikirləşək, lupadan daha çox böyütsə də, yəni böyüdücü bir aparat kimi götürək, sadəcə gözlə baxılır, heç bir müdaxilə olunmur, ağrı vermir və s. Toxunuruq, gözlə baxırıq və s. Və salam, bundan əlavə bir şey eləmir. Ümumiyyətlə, bizdə insan oğlu olaraq ağrı olduğu zaman biz təşvişə düşürük, narahat oluruq və ağrını aradan qaldırmaq üçün həkimə müraciət edirik. Bu elə bir mövzudur ki, yəni burada məsələn ağrı yoxdursa, insanlar çox da ciddiyə almırlar, başqa işlərini daha önə keçirdilər, amma gördüyünüz kimi təkcə ağrı yox. Ləkə belə çox ciddi hətta xəstəliyin xəbərçisi ola bilər. Ona görə də gecikmədən mütləq dermatoloqa, həkimə müraciət edin və özünüzü belə deyərdim, hər zaman müşahidə edin. Bu çox önəmlidir deyə düşünürəm. Həqiqətən bugünkü mövzu mən də bir çox suallarımı belə deyərdim, mən də cavab tapdım. Tamaşaçılarımız da məncə tapdılar. Əgər sizə həqiqətən maraqlı oldusa, yenə bu mövzunun ətrafında danışmamızı istəyirsinizsə, suallarınız qaldısa bizə yaza bilərsiniz ki, biz Çınar xanımla olsa yenə də başqa mövzularda elə bu mövzuda da görüşə bilərik. Bugünlük isə vaxtımız burada bitir. Çınar xanım, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Vaxtınızı ayırıb gəldiyinizə görə çox sağ olun.